Və hər hansı bir ticarət eləyə bilərik Bakı TV-nin qabağında. Ticarətlə nə əlaqəsi var bunun? Siz mənə mane olursunuz obyektimə. Bu yaxın gəlməyin. Sövdəyi sizdən daxil edə bilməzsiniz. Öz ərazinizə sadə atın. Bu ərazidən biz çəkəyəm. Hara gəlmiş Şiqay Fəyaz? Sərvət tapmış Şiqay Həzrət və sərvətin bir addımlığındayıq. Sərvət deyirəm, çünki vaxtı ilə milyonlarla vəsait ayrılaraq ölkəyə gətirilən London taksiləri kimi tanınan avtomobillər məhz Bakı taksi xidmətinin ərazisində günəşin, yağışın altında çürüdülür. Desək, heç də yanılmarıq. İçəridə çəkiliş eləməyimizə icazə vermədilər, ancaq əraziyə vizual baxış keçirdiyimiz zaman müşahidə edirik ki, ərazidə istismara yararsız avtomobillər həqiqətən var. Nəqliyyat Nazirliyi gəldi, 3 dəfə burada yoxlama apardı. Onlardan soruşanda ki, qüsur faktları var da, onlar hani aktlar, qüsur aktı. Onlar söylədi ki, onları itirmişik. Yəni, arxivdə olan sənədlərin heç biri yoxdur. Hamısını itirirlər. Ona görə də Azərbaycan Respublikasına gətirilmiş London keb maşınları bu vəziyyətə düşüblər. Böyük bir orduya çevrilib burada. Xatırladaq ki, London taksilərinin ölkəyə gətirilməsinə 2010-cu ildən başlanılıb. Paytaxtda taksi xidmətinin keyfiyyətinin yaxşılaşdırılması məqsədi ilə Baku Taksi MMC 27 aprel 2010-cu ildə təsis edilib və London Taksi TX4 avtomobilləri ölkəmizə idxal edilib. Bu avtomobillər 13 iyun 2011-ci il tarixindən Bakıda taksi kimi fəaliyyətə başlayıb. Gətirildiyi vaxtdan gömrük qeydiyyatından keçirilməyən bu avtomobillər zamanla aidiyyəti qurum tərəfindən saxlanılaraq istismarına qadağa qoyulub. Gömrük komitəsi belə qərara gəldi ki, o maşınlar saxlanılsın, istismardan kənarlaşdırılsın, çünki gömrük qeydiyyatı aparılmadan bu maşınların istismarı qanunla qadağandır. Və problem də bundan yarandı, çünki nə qədər sürücü bu maşını götürmüşdü, gündəlik planla işləyirdi və gömrük əməkdaşları da qanuni və yaxud da qanunsuz formada küçələrdə o London taksilərini qovurdu, tuturdu, zorla sürücünün əlindən alırdı. Belə-belə o maşınlar cərimə meydançasına yığılası oldu. Ekspert onu da bildirdi ki, bu avtomobilləri elə Baku taksidə çalışan sürücülərin özlərinə müəyyən şərtlərlə versəydilər, həm onlar işsiz qalmazdı, həm də milyonlarla dövlət vəsaiti hesabına ölkəyə gətirilən bu avtomobillər qarajlarda çürüməzdi. Hazırda ölkədə nəqliyyat siyasətinə nəzarət eləyən Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyindən mövzu ilə bağlı açıqlama istədik. London taksilərinin əksəriyyətinin istismar müddəti başa çatıb. İstismar müddəti başa çatan avtomobillərlə bağlı qanunvericiliyin tələblərinə əsasən tədbir görüləcək. İstismar müddəti bitməyən, bərpası mümkün olan və mövcud tələblərə cavab verən nəqliyyat vasitələri isə mərhələli şəkildə təmir olunaraq xəttə buraxılır.